Şəkidə isə azyaşlının sahibsiz itkişliyib. Avqustun 31-i saat 21 radələrində rayonun Göybulaq kənd sakini 9 yaşlı Azər Məhərrəmov itkişləməsi şikayəti ilə Şəki Mərkəzi rayon xəstəxanasına daxil olub. Məlum olub ki, Azər Məhərrəmov yaşadığı kəndin inzibati ərazisində otlayan xırdabuynuzlu heyvanları evə gətirərkən sahibsiz itin hücumuna məruz qalıb. Azər Məhərrəmova lazımı tibbi yardım göstərilib, quduzluq əleyhinə peyvənd edildikdən sonra evə buraxılıb.